Binəqədi rayonunda yerləşən taksi şirkətinə məxsus müxtəlif şəxslərə icarəyə verilən 5 ədəd Daiwa markalı nəqliyyat vasitəsinin ümumi dəyəri 2500 manat olan səsboğucu sistemi, yəni katalizatoru oğurlanıb. Bu barədə ərazi üzrə Binəqədi rayon polis idarəsinin 5-ci polis bölməsinə məlumat verilən kimi dərhal araşdırmalara başlanılıb. Məlum olub ki, nəqliyyat vasitələrinin katalizatorları elə həmin maşınları icarə əsasında idarə edən sürücülər tərəfindən vətəndaş Pərvin Rəhimlinin təklifi əsasında oğurlanıb. Bölmə əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat nəticəsində həmin şirkətə məxsus taksiləri idarə edən sürücülər Gündüz Nəcəfov, Pərvin Rəhimli, Murad Nəcəfov, Seymur Şamilov və oğurluq katalizatorları alan Qabil Babayev saxlanılıb. Getdik Babək prospektinə, orada Pərvin adında olan bizdən getdi, daha qabaq, tanımadığım bir dənə servis. Orada 80 manat katalizatoru satdı. Maşını verdi, özü ondan danışdı, 20-25 dəqiqə olardı. Maşının katalizatorunu söktü, Pərvin 80 manat məbləğində pul verdi. Araşdırma zamanı müəyyən edilib ki, Pərvin Rəhimli şirkətə məxsus avtomobilin katalizatorunu satmaq üçün Qabil Babayevin təmir sexinə gətirdiyi sürücülərin hər birinə görə ondan 70 manat pul alıb. Saxlanılan şəxslər ifadələrində etdikləri əməli etiraf ediblər. Qeyd edək ki, katalizator sistemi bilərəkdən çıxarılan və ya işlək vəziyyətdə olmayan nəqliyyat vasitələri atmosferə normadan artıq zərərli qazlar buraxır. Bu isə ekologiyanın pozulması kimi qiymətləndirilir. İşlədiyim taksi şirkətində maşın götürmüşdüm, gündəlik 26 manata. Müştəri kimi apardığım Qabil adlı şəxs mənə dedi ki, mən katalizatorunu alıram. Dedim neçəyə? Dedi 150 manata. Səhər apardım 150 manata maşının katalizatorunu satdım. Sonrasına gəldim taksi şoförlərimizə söhbət edirdik. Dedim ki, belə bilən şey var. Onlar da dedilər ki, bizə də şeylə biz də aparaq sata. Hər birini göstərdim yerin hər birini, sexin yerini. Apardılar maşının katalizatorunu satdılar orada. Hər katalizatorda 80 manat olar aldılar. Usta da mənə hər katalizator çıxanda 70 manat cimmə pul qoydu. Pərvin adlı şəxs mənə katalizator gətirib öz maşından katalizatorunu sökmüşəm. 150 manat pul məbləğində katalizatorunu almışam. Ondan sonra 5 dənə maşın gətirib gəlib. Ondan da yerisində maşın sahibinə 80 manat pul vermişəm. 70 manat da Pərvinin özünə vermişəm. 150-yə alırdım, 220-yə satırdım. Katalizatorun çıxardanda ətraf mühiti zəhərləyir, kimyəvi maddələr bıraxır və mən onu bilə-bilə katalizatorları söküb çıxardırdım. Saxlanılan şəxslər barəsində 5-ci polis bölməsində toplanan materiallar araşdırmanın davam etdirilməsi üçün Binəqədi rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib.